TikTok fenomeni olan və özümə layiqli bəy tapa bilmirəm deyərək özü-özü ilə evlənən Kübra Aykut intihar edib. Məlumata görə Kübra Aykut ölümündən əvvəl evindən paylaşım edərək şikayət edib. Hər gün çəki itirdiyini, 44 kiloya qədər arıqladığı üçün halsız və iştahsız olduğunu bildirib. Evini təmizləmək üçün dostlarından kömək istəyib. Paylaşımından saatlar sonra isə İstanbulun Sultanbəyli rayonunda yaşadığı lüks binanın 5-ci mərtəbəsindən özünü atıb. Hadisə yerinə çox sayda polis, araşdırma və sağlamlıq qrupları cəlb edilib. Kübra Aykutun həyatını itirdiyi müəyyən edilib. Onun intihar etməzdən əvvəl bir vida məktubu qoyub getdiyi məlum olub. Öz istəyimlə atıldım, çünki artıq yaşamaq istəmirəm. Fıstığa yaxşı baxın. Həyatımdakı hər kəsə çox yaxşı təsir göstərdim, amma özümə yaxşı təsir edə bilmədim. Yaxşı bir insan kimi yaşamaq mənə heç bir şey qazandırmadı. Bu həyatda eqoist olun, o zaman xoşbəxt olacaqsınız. Günlərdə can çəkişirdim, heç kim görmədi. Özümü çox sevən mən elə özümü düşündüyüm üçün də gedirəm. Üzr istəyirəm. Necə təəccübləndirdim amma sizi yenə, deyə fenomen məktubda yazıb. Kübra Aykutun meydi özəl xəstəxananın morguna aparılıb. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Həmçinin onun Dilan Engin Polat cütlüyünün vəkili Enes Çetinqaya ilə sevgili olduğu da ortaya çıxıb. Ölmədən əvvəl izləyicilərinin sevgi sənə yaramadı mesajlarına cavab verən fenomen özünü yaxşı hiss etməməsinin səbəbinin sevgilisi olmadığını deyib. Başınız xarab olub, hamınız səbəbi bununla əlaqələndirə bilməzsiniz. Sizə bir sir açım, Enes mənim həyatımda yeni deyil. Uzun müddət həyatımdadır, sadəcə siz bilmirdiniz. Mən bir aydır beləyəm, deyə o qeyd edib. Hadisədən xəbər tutan Kübranın yaxın rəfiqəsi Dilan Polat və əri Engin Polat meydin aparıldığı xəstəxanaya gəliblər və polis qruplarından məsələ ilə bağlı məlumat alıblar.